Üzr istəyirəm, sprey hansı əlinə vurdu? Sıxdınız? Sağ əlin başqa. Sağ əlin başqa. Sol əl deyil bəs. Yox. Sprey sol ələ vurulmur. Necə, hər məntəqə üçün ayrı qayda olur? Yox, bizi sağ əl deyiblər. Sevinci xanım. Siz sağ barbarı, subut eləyin ki, biz sağ barbarı. Mən özüm görmüşəm və çəkmişəm. Mən içində deyir ki, biz hamı sol barmağı. Siz özünüz mənə dediniz, əlbəttə ki, sağ barmağa vururuq. Üzr istəyirəm, sprey hansı əlinə vurdu? Sıxdınız? Sağ əlin başqa. Sağ əlin başqa. Sol əl deyil bəs. Sprey hansı əlinə vurdu? Yox, bizi sağ əl deyiblər. Video var, siz mənə orada demişsiniz ki. Sıxdınız? Sağ əlin başqa. Sağ əlin başqa. Sol əl deyil bəs. Siz sağ barbarı, subut eləyin ki, biz sağ barbarı. Mən özüm görmüşəm və çəkmişəm. Mən içində deyir ki, biz hamı sol barmağı. Siz özünüz mənə dediniz, əlbəttə ki, sağ barmağa vururuq. Siz hal-hazırda etdiyinizi danırsınız burada. Mən video çəkmişəm. Sol